Evet olur. Alem Fighters kulübünün numarası. Қоян қазақ, қойлан қазақ, жүнге көш. Тегін таза кемемесің елден еш. Әр балаңды баптамасаң бесіктен, жан жараңды жат жұрт келіп емдемес. Оянғаннан пайда бар ма құр жатып? Ояндағы ойлан деген мір жақып. Құдай сені жаратқан соң қазаққа, қазақ болып ғұмыр кешу бір бақыт. Дүниенің түріп таста түндігін, үрім қуар бейнет кешер күн бүгін. Шағаладай аппақ болсын пейілі, баларадай бекем болсын бірлігін. Сөтпе тіліңді, бөтендерге бұлғамасын дініңді. Ақтымадай түл болмысы тұрғанда. Бәлі артық Абилай Батырбек рингде де Alem Fighters клубының үзві Қазақстаны тәмсіл еді. 57 килограмда енді оның рәкебі кімді біраз сонра біледі. Азербайджаннан олан дүйшчі Talay Fight Club тәмсілшісі. The fighter from Azerbaijan representing Talay Fight Club, Emin Hüseynov. Talay Dövüş Klubu'nun idmançısı Emin Hüseynov. Ringe davet olunur. Hüzlen! Hagen! İştirakçılarla yakından tanıştılar. Regin Gökünç'ünde olan iştirakçı. The fighter in the blue corner. Yaşı 24. His age 24. Boyu 160 cm. His height 160 cm. MMA ve pankretin üzere Kazakistan şampiyonatının finalçısı. Finalist of Kazakistan Championship of MMA and Pankretin. Pankretin üzere Almaty şampiyonu. Pankretin şampiyonu of Almaty. Hamlar ve canavar karşınızda. Ladies and gentlemen, please welcome. Kazakistan'dan olan dövüşçü. Alem Fighters İdman Klubu'nun temsilcisi. The fighter from Kazakhstan representing Alem Fighters Fight Club. Abilay Batırbek. Abilay Batırbek.
24 yaşı var, 160 santimetr boya malikdi, MMA üzrə də pankration üzrə İran, daha doğrusu Qazaxıstan mükafatçıdır, pankration üzrə Almata çempion. MMA üzrə dünya və Avropa çempionu, MMA World and European Champion, xanımlar və cənablar, qarşınızda Azərbaycandan olan düşü, Talih Fight Club təmsilçisi. Ladies and gentlemen, please welcome the fighter from Azerbaijan representing Talih Fight Club, Emin Hüseynov. Emin Hüseynov, MMA üzrə dünya və Avropa çempionu. Təbii ki, bu döyüşdə aşkar favoritdir. Çünki Abilay Batırbek sadəcə olaraq Almata çempionudur. Qazaxıstan Almata şəhərinin çempionudur və MMA üzrə eləcə də pankration üzrə Qazaxıstanda mükafatçı olub, yəni finalda uduzub. Həm MMA-də, həm də pankrationda belə nailiyyətləri var. Öz ölkəsində Abilay Batırbəkin, amma Emin Hüseynov beynəlxalq arenalarda da, ringlərdə də ciddi uğurlar əldə edib. MMA üzrə qeyd etdim kimi, dünya və Avropa çempionudur Emin Hüseynov, Talih Fight Club. Döyüşçü bu döyüşün vaxtdan əvvəl yekunlaşmaq ehtimalı çox böyükdür. Yəni idmançılarının titullarını nəzərə alsaq. Ayaqla zərbə Emin Hüseynovdan boşa çıxdı. 24 yaşı var Abilay Batırbekin. Qazaxıstanda Alem Fighters klubunu təmsil edir. Bu döyüş 57 kilogram çəki dərəcəsində keçirilən qarşılaşmadır. Yumruq zərbəsi Emin Hüseynovdan. Ayaqla zərbə Emin Hüseynovdan. Hələ ki, heç biri tutarlı alınmır, dəqiq alınmır. Öz cəhdlərini davam etdirir Azərbaycan idmançısı. Hücuma keçdi. İndi rəqibini tutub. Amma çətin vəziyyətə sala bilmədi. İstədiyi zərbələri indirə bilmədi Emin Hüseynov. Hələ ki, yaxşı müdafiə olunur. Abilay Batırbek. Hücuma keçir Qazaxıstan idmançısı. Amma Emin Hüseynov buna imkan vermədi. Rəqibini özündən uzaqlaşdırdı. Ayaq zərbəsi Emin Hüseynovdan. Və baxaq, indi bu vəziyyətdə nə baş verəcək hakim də görüşü yaxından seyr edir. Ringi tərk etmək olmaz, ringi keçmək olmaz. Buna xüsusi olaraq diqqət yetirir hakim. Emin Hüseynov isə rəqibini ringin küncündə tutub saxlayıb. Bu vəziyyət nə qədər davam edəcək? Seyr edirik baş verən hadisələri və bəli. Hakim də gördü ki, buradan bir şey çıxmayacaq və yenidən idmançıları ringin mərkəzinə dəvət etdi. Bir anlıq yıxıldı Emin Hüseynov, amma tez bir zamanda ayağa qalxdı. Emin Hüseynovu irəli səsləyir. Azərbaycan döyüş sevərlər. Və yumruq zərbələri Emin Hüseynovdan. Daha bir zərbə yenə boşa çıxdı. Zərbələrdən çox yaxşı yayınır. Abilay Batırbek çox cəhddi. Zərbələrdən əla yayına bilir. Reaksiyaları çox güclüdür.
Emin Hüseynov zərbələr indirərkən həmin o zərbələrdən çox məharətlə yayına bilir. Abilay Batırbek. Qazaxstanlı döyüşçü. Of! Fırlanaraq gözlənilməz yumruq zərbəsi indirdi rəqibinə Emin Hüseynov. Rəqibini əks istiqamətdə tutdu sanki. Digər tərəfə hərəkət edirdi Abilay Batırbek və belə bir zərbə ilə Emin Hüseynov onu çaşdırdı. Yenə də həmin fəndi yerinə yetirdi Emin Hüseynov, amma bu dəfə uğurlu alınmadı. İlk round son doğru yaxınlaşır, 10 saniyə qalıb. Artıq bir az sonra idmançılar dincəlməyə yollanacaqlar. Bəli, ilk round yekunlaşdı. Emin Hüseynovun müəyyən üstünlüyü var idi, amma Abilay Batırbeki də xüsusi olaraq qeyd etmək lazımdır. Zərbələrdən əla yayınırdı. Reaksiyaları çox yaxşıdır bu idmançının. Cəhddi, boyu ilə də hündür deyil. 160 cm boya malikdir Abilay Batırbek, amma həddindən artıq cəld idmançıdır. İlk raundda yadda qalan anlar ekranlarınıza gəlir. Təkrar vasitəsilə. Bəli, qeyd etdim ki, Emin Hüseynov MMA üzrə həm dünya, həm Avropa çempionudur. Rəqibi isə Qazaxıstanda MMA və Pankration üzrə finalçıdır. Və Almata çempiondur. Pankration üzrə ekranda görünüz idmançı Abilay Batırbek öz ölkəsində Alem Fighters döyüş klubunun üzvüdür. İkinci round başladı. Və görək bu roundda nələr baş verəcək. Emin Hüseynov Abilay Batırbekə qarşı ayaq zərbəsi Emin Hüseynovdan. Aha, ringdə problem var. Məhz buna işarə etdi Abilay Batırbek. Və indi döyüşdə fasilə yaranıb buna görə. Bu da Rafael Ağayevdir. Azərbaycan karatesinin brilliantı kimi tanınan şəxs. Dəfələrlə dünya və Avropa çempionu hazır ki döyüşləri seyr edir. Elektra Event Hall'da. Rəqibini tutub alacaqdır Emin Hüseynov və qaldırır, belə çırpır. Şov xarakterli bir hərəkətin şahidi olduq Emin Hüseynovdan. Tale döyüş klubunun idmançısı publikanı bax belə əyləndirdi. İndi yumruqlarını davam etdirir, yumruq zərbələri izləyirik. Emin Hüseynovdan ikinci raundda üstünlüyünü daha da gördüyünüz kimi möhkəmləndirir. Bax bu cür döyüş tərzi ilə Emin Hüseynov. Abilay Batırbek indi müdafiə olmağa çalışıb, fırlanaraq ayaqla zərbə indirdi Emin Hüseynov. Amma elə də tutarlı olmadı bu zərbə. Mübarizə davam edir. Ardıcıl zərbələr Emin Hüseynovdan. Hakim araya girir. Və döyüş davam edir. 3 dəqiqə qalıb ikinci raundun sonuna. Yenə də ayaqla zərbə.
Yaxşı alınmadı. Qeyri dəqiq zərbəydi bu. Çox nadir hallarda zərbə endirməyə cəhd edir Abilay Batırbek. Emin Hüseynovdan növbəti hücum. Yumruq zərbəsi Emin Hüseynovdan rəqibinə. Rəqibini tutub və zərbələr endirir. İndi görək ağrı verici fən tətbiq etmək mümkün olacaq, yoxsa yox. Ayaqları ilə rəqibini çətin vəziyyətə salmağa çalışır Emin Hüseynov. Ağrı verici fən tətbiq etməyə çalışır Emin Hüseynov indi. Görək Abilay Batırbek vəziyyətdən çıxa biləcək ya yox. Ola bilsin ki, təslim olsun. Vəziyyəti heç də ürək açan deyil hazırda Qazaxstan idmançısının. Hələ ki, dözür. Ayağa qalxmaq istəyir. İmkan verəcəyim ona, Emin Hüseynov. Nə baş verdi? Diş qoruyucusu düşmüşdü. Abilay Batırbekin. Ayaq üstə mübarizə davam edir. Rəqibin ayağını tutdu və yumruq zərbəsi indirmək istədi Emin Hüseynov. Tam olaraq istədiyi kimi alınmadı. Artıq 50 saniyə qalıb ikinci raundun sonuna. Üstünlük Emin Hüseynovun tərəfindən, amma bu üstünlüyünə hələ ki qələbəyə çevirə bilmir. Tale döyüş klubunun idmançısı. Rəqibin ayağına girir indi Emin Hüseynov. Və yenə ikinci dəfə. İkinci dəfə bu fəndi yerinə yetirdi. Emin Hüseynov yenə də rəqibini qaldırdı, çırptı. Amma ikinci raundun sonuna çox az qalıb. İnandırıcı deyil ki, bu saniyələr ərzində nəsə edə bilsin Emin Hüseynov. Vaxt azdır. Böyük ehtimal ilə ikinci round bax bu vəziyyətdə yekunlaşacaq. Bəli, belə də oldu. İkinci round sona çatdı Emin Hüseynovun üstünlüyü açıq-aşkardan. Mələ ki, qələbə qazanmaq yollarını axtarır, tapa bilmir. Abilay Batırbek ikinci round ərzində daha çox təzyiqlə üzləşdi. İki dəfə rəqibi onu qaldırıb çırptı. Amma hər halda bütün bunlara tap gətirdi Qazaxstan idmançısı və hələ də mübarizəni davam etdirir. Üçüncü round biraz sonra başlayacaq. Bir daha baxırıq həmin o anlara. Bəli, biraz sonra üçüncü round başlayacaq. Emin Hüseynov Abilay Batırbeklə qarşılaşır. Üçüncü round başladı. Üçüncü 5 dəqiqəyə start verildi. Günün üçüncü döyüşüdür bu. Bu döyüşdən öncə keçirilən qarşılaşmalarda
Pervin Musayev, Georgi Gaganidze'ye galip geldi 61 kilogramda. 66 kilogramda ise Elbey Azizov Parsa Pardasinin məğlub etdi 3 raunddan sonra. İlk döyüşdə isə Pervin Musayev ilə birinci raundda texniki nokautla qalib gəlmişdi. Gürcüstanlı rəqibinə. Hələ ki, ciddi bir hadisə baş vermiş gördüyünüz kimi ringdə. Sakit məcrada mübarizə davam edir. İdmançılar zərbə endirməyə cəhd etmirlər. Emin Hüseynov başa düşür ki, üstünlük onun tərəfindədir. İstənilən halda qələbə. Döyüşdə baş verən hadisələrə əsasən onun olacaq. Və təbii ki, belə olan halda hücumları kim etməlidir? Abilay Batırbek. O, bu raundda daha fəal olmalıdır ki, hakimlərin də rəqbətini qazansın və qələbə üçün ümid əldə etsin. Amma elə ki, bunu etmir. Abilay Batırbek yenə də daha çox müdafiəyə üstünlük verir. İlk addımları rəqibindən gözləyir. Bax, indi rəqibin ayağını tutur. Abilay Batırbek indi görək nə edəcək bu vəziyyətdə Emin Hüseynov. Ayaqları ilə rəqibini bax belə tutub sıxır. Və baxa, bəli, təslim oldu. Təslim oldu. Oldu mu? Yoxsa yox. Və bəli. Abilay Batırbek nəyəsə etiraz edirdi, amma çətin vəziyyətdə idi, o çətin vəziyyətdən çıxa bilmədi, təslim oldu. İndi hakimlərə etiraz edir Qazaxıstan idmançısı, o deyirdi ki, mən təslim olmadım, nəsə əlindəki problemi onlara nümayiş etdirirdi. Əlcəyində problem var idi, yoxsa hər halda bilmədik, amma fakt oldu ki, Emin Hüseynov bu döyüşdə qələbə qazandı. Üçüncü dəqiqəsində rəqib üzərində qələbə qazanır. Ladies and gentlemen, at the third minute of the third round, by the suffocating the winner is a fighter from Azerbaijan representing Talib Fight Club. Xanlar və canavlar, qalib Azerbaycan olan döyüşü Talib Fight Club'un təmsilçisi Emin Hüseynov. Bəli, dünya və Avropa çempionu Talib Fight Club'un döyüşçüsü Emin Hüseynov bu qarşılaşmada 3-cü raundda texniki nokautla qələbə qazandı. Onu da təbrik edirik.